Doğrudan da İslam baxışıyla bu bayram çox müqəddəs və mahiyyət baxımından çox əhmiyyətli bir bayramdır. Allah Teala Qur'an-ı Kerimdə mübarək Həc surəsinin 37-ci ayəsində buyurur: "Lən yənalallaha luhumuha və la dimauha və lakin yənalhu taqva minkum." Sizin kəsdiyiniz qurbanların nə qanı, nə əti Allaha çatmaz. Yalnız sizin təqvanız, yəni səmimi dildən, qəlbdən ona etdiyiniz dua və ibadətlər çatar. Deməli, ayədən, mübarək Həc surəsinin 37-ci ayəsindən açıq-aşkar məlum olur ki, bu kəsilən qurbanların nə qanları, nə ətləri Allaha çatmaz. Yəni, nə özbillah, nə stəcribillah, Allah ətin, yəni, ehtiyaclısı deyil. Yəni, Allaha ət lazım deyil, bu kəsilən qurbanlar lazım deyil. Deməli, burada bu ayədən bizə bir mesaj var Tanrı tərəfindən. Bunun nə əti, bu kəsilən qurbanların nə ətləri, nə qanları Allaha çatmır, yalnız sizin təqvanız. Burada da sizin təqvanız dedikdə, səmimi dildən, qəlbdən edilən dualar, bu paylaşımlar Allaha çatırsa, demək, burada qurban bayramında bir yardımlaşma, bir paylaşım bayramı kimi simvolik olaraq Allah bizə onu Peyğəmbər vasitəsilə çatdırır. Yəni, burada zənginlərlə yoxsulların, varlılarla kasıbların qarşılıqlı bir bayramlaşmasından söhbət gedir. Yəni, zəngin, varlı bir insan Allah verdiyindən verməklə Tanrı qatında öz ruhunu saflaşdırır və Tanrı qatında huzur içərisində olur və yoxsullarsa Allahın yaratdığı bəndələrinin onlara verdiyi qurbanları almaqla Allaha şükür edirlər və sevinç, fərəh içində. Yəni, qarşılıqlı burada o sizin təqvanız Allaha çatır məsələsində, ayənin izahında, yəni səmimiyyət, yardımlaşma, paylaşmadır məqsəd qurbanlıqdan. Yəni, burada, baxın, qurbanlıqda yoxsul imkansız ailələrə, az təminatlı ailələrə, xüsusilə bu şəhid ailələrini nəzərə alaraq bu yardımlaşma, onların qəlbinin sevinməsi və onların sevinci, onların Allah dinində bu kimi ayinlərin, qanunların olması ilə İslam dininə rəğbət, İslam dininə qayıdış, hətta İslamda olmayanlara o qürur verici və onların qəlbini Allaha yaxınlaşdırıcı bir ənənəvi hal alıb. Və doğrudan da digər dinlərdə belə, hətta xristiyanlıqda, yəhudilikdə belə, yəni üç böyük bu dinlər arasında qurbanlığın özünün xüsusi mahiyyət və əhəmiyyəti var. Amma onlar içərisində İslam dinində daha çox önəm verilir, diqqət verilir və bu da təbii ki, insanlar tərəfindən dinə olan rəğbət və dinə qayıdış və dinə olan sevginin bir göstəricisidir. Şükürlər olsun, hətta Sovetlər dönəmindən bəri, o illərdən bəri xalq və millətimiz arasında bu yardımlaşma, paylaşma, yəni imkanlı insanlar, zəngin insanlar çevrələrində, doğmalarında, ətrafında olan insanlara qurban payı verməklə Allah yanında bu əməlləri ilə, bu ibadətləri ilə Tanrının gözəl bəndələri olmasını ediblər və bu şükürlər olsun ki, sevindirici haldır ki, ənənəvi bir hal alıb.